Dostlar, hər biriniz xoş gördük. Toyuqlar və Cücələr kanalının hər birinizi salamlayıram. Dostlar, bugünkü mövzumuz çox gözəl bir mövzumuz var. Bugünkü mövzumuz qış aylarında, ələ xüsusda bu mövsümdə, yəni bundan sonra üzü gedən, məlum məsələdir, bundan sonra artıq günlər uzamağa başlayacaq, gecələr qısalmağa başlayacaq. Və bu mövsümdə, bu ərəfədə nə etmək lazımdır ki, bizim toyuqlarımız intensiv olaraq yumurtalarına davam etsinlər. Dostlar, mən bir şey vurğulayım ki, bir toyuğun yumurtlaması üçün, yəni bir yumurtanın ortaya çıxması üçün, keçmiş videolarımda da mən bunu, bütün bunları sizlər üçün vurğulamışam ki, bunlar hamısı toyuqların saxlama şəraitindən çox şey asılıdır. Və ələ xüsusda yemlənmə, işıqlanma və təmizlik ən birinci məqsəddir. Dostlar, bugünkü qeyd etdiyimiz mövzu toyuqlarımızın verimliyidir. Əgər ot varsa, yaşıllıq varsa, toyuqlarınıza bunu əsirgəməyin qətiyyən və bundan əlavə də toyuqlarınıza əgər ot verə bilmirsinizsə, çalışın C vitaminindən mütləq şəkildə istifadə edin. Çünki C vitamini toyuqlarda, türklər demişkən, olmasa olmazdır. Bütün bunları əsirgəməyin. Mən sizə toyuqlarımı daha yaxından göstərmək istərdim. Qeyd etdiyimiz kimi keçmiş videolarımda da paylaşmışam. Adelsk Cerebris və bir ədəd Lohman Brown'dur. Və toyuqlarımızın yumurta verimliliyi 5 ədəd. Yəni hər gün 4-5 ədəd biz yumurtamızı götürürük. Təmizlik öz yerində dəniz qumudur. Həmişə olduğu kimi həftədə bir dəfə daraq vasitəsilə təmizlənilir. Keçmiş videomda da bu haqda videom var. Girib baxa bilərsiniz. Və bundan əlavə də toyuqlarımıza biz hansı qidalardan veririk? Baxa bilərsiniz. Buyurun, baxın dostlar. Təbii ki, özümüzün düzəltdiyi təbii yem və vitaminli yem rasionundan istifadə edirik. Dostlar, bu yemin tərkibi nədir? Keçmiş videomda da var bu. Buğdadır, qarğıdalıdır, balığını, sümiyonu. Bundan əlavə vələmir yarmasıdır. Bütün bunlar bizim bu toyuqlarımızın yumurtamasına səbəb olur. Baxın, dəyərli izləyicilərimiz, əgər sizin toyuqlarınız həddini artıq yağlanıbsa, yəni həddini artıq kökəlibsə, siz onlardan, belə deyək, yumurta gözləməyin. Yaxşı olar ki, elə kəsib yiyəsiniz. Və təbii ki, yemlərinə vələmirin qatılması olmazsa olmazdır. Çünki vələmir yemdə artıq yağları toyuq orqanizmasında əridərək enerjiyə çevirir və bu da toyuqlarımızın rahat bir şəkildə yumurtamasına səbəb olur. Və biz indi qabımızı götürək, yumurtalarımızı yığaq. Bir əlimdə çəkiliş eləyirəm, mənim üçün biraz çətindir. Buyurun, bunlar hamısı Adelsk Cerebris'in yumurtalarıdır. Hər gün 4-5 ədəd yumurta götürürəm. Maşallah, amma Lohman Brown həqiqətən 5 ulduz. Hər gün 1 ədəd yumurtayır. Lohman Brown, digərlər isə Adelsk Cerebris. Tamamilə sağlam toyuqlardır, tamamilə cavan toyuqlardır. Haradasa 7-8 aylıqdırlar, 6-7-8 aylıqdırlar. Bundan əlavə də hər bir şey qaydasındadır, Allaha həmd olsun. Min şükür, yəni işıqlanmanı nəzarət eləyirik, təmizliyini nəzarət eləyirik, havalanmanı, ələ xüsus istiliyi, indi mən bugün hava biraz normaldır deyə içəridə istiliyim, 18 dərəcədir, ona görə taxmıram. Yəni, maşallah, dostlar, mənim yumurtalarım, demək olar, günlük hər gün 4-5 ədəd yumurta olur. Baxmayaraq ki, mənim 6 ədəd toyuğum var. Və digər təsərrüfatlarda eşidirəm ki, məsələn, 50-100 toyuğa günə, nə bilim, 10-15 dənə yumurta götürülər. Bu da həddindən artıq aşağıdır, o sizin ziyanınızadır. Yəni, günlük cibinizdən pul yiyir. Nəsə, dostlar, bugünlük bu qədər. Sağ olun, var olun, Allaha əmanət olun.